Ab insanı şimdiyi ne bildirir? Tez tez rast gəlirik biz, lap qəribə anlara. Çoxları ad qoymağı bacarmır uşaqlara. Bitki, heyvan adları uşaqlara qoyurlar. Elə bil ki, bu addan ləzzət alıb doyurlar. Addır insana verən hər arzunu, muradı. Bilin ki, uşaqlara vermək olmaz hər adı. Bir baxın bu adlara. Taxtabacı, mollabaş, lələdüyən, qazqardaş, mənfur, sancaq, karandaş, sovet, kolxoz, ağcabaş, qiyamət, ziyarət, ziyafət, rəhmət, zəhmət, əlamət, Girgeyiz, Hürən, Qaraş, Şiraslan, Kürən, Baraş, Şəhvət, Zərvət, Zərtabat, Biber, Xiyar, Balqabaq. Fərqi yoxdur sözlərin, ardıcıl yaz, Balqabaq. Sevdi xanımlara, ceyran maral deyəndə, məhz niyə hirslənirlər? Eşşək, donuz deyəndə. Kəklik, bülbül, göyərçin, ceyran, cüyür və maral, çaqqal, tülkü, canavar, heyvanların başçısı, aslan, pələng, ayıdır. Bu adların hamısı bir-birinin tayıdır. İnsanlara qoyulan bu adların hamısı axı heyvan adıdır. Saydıqca saymaq olar bu mənasız, lüzumsuz, bu dəyərsiz adları. Adlardır fərqləndirən düşmənləri, yadları, müxtəlif millətlərə xas olan insanları. Nə çoxdur, ən qədərdir, lap məntiqsiz, mənasız, gülünc insan adları. Adlardır fərqləndirən hər xalqlardan xalqları. Ad insanın hər şeyin, şəxsiyyətin bildirir. Ad insanın mənliyin, şərəfin, ləyaqətin, məharətin, hörmətin, əzəmətin, qiymətin, bu varlığın ziynətin, lap kimliyin bildirir. Balacanı, irini, həm ölünü, dirini, tanımaq üçün birini, hər kəsi öz sirrini ayırır, fərqləndirir, söz ilə şərtləndirir. Tanrı hər bir insanı məxsus adla dindirir, hər kəsi öz adının yalmanına mindirir. Ad insanın mənliyin kimliyini bildirir. Al insan mənliyin kimliyini bildirir. Ad qoymaq sizlərə gəlməsin asan. Ad ilə həyatda tanınır insan. Elə ad qoyun ki, övladınıza gələcək həyatda olmasın peşman. Bu dünyada hər kəsi adı ilə çağırın. Elə adam da var ki, adı yox o fağırın. Gülünc ad qoyanlara acıqlanın, bağırın, olmasın uşaqlar adına düşman. Onusu, hər sözü gətirmə bilə, mənasız ad qoymasan bilə-bilə, çox gülünc, dəyərsiz bu adlar ilə necə yaşasın, yüksəlsin insan. Əbədi yaşamır dünyada insan. Hər kəs bu cahanda yazır bir dastan. İlqar, İlqar elə ad qoy, olmasın nöqsan. Ad ilə həyatda tanınır insan. Ad ilə həyatda yüksəlir insan. Ad ilə həyatda yüksəlir insan. Dinlədiyiniz üçün çox sağ olun, əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şeyləri like etməyi
Ve YouTube'da İlgar Tabip, İlgar Olsun kanalına abone olmayı da unutmayın. Güzel günler, hoş arzular, hoş istirahatler dileğiyle sağ salama, hoşça kalın.